İnzibati Xətalar Məcəlləsinə dəyişikliklərdə təklif olunur ki, cərmələrin miqdarı 300-400% artırılsın. Qanunu hazırlayanlar Milli Məclisi niyə zərb altında qoyurlar? Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Tahir Kərimli deyib. Pensiya və təqaüdlər cəmi 30-40% artırılır və deyilir ki, dövlətin buna gücü çatır. Axı insanların da ancaq 30-40% cərməyə gücü çata bilər. Ucqar bölgələrdə heç kim qaz yandırmır, odun yandırırlar. Sosial şəbəkələrdə görmüşəm. Qaza hava vurulur. Belə çıxır ki, düz deyirlər, havada pulla satılır. Kimsə pis kişi olmalıdır. Eybi yoxdur, qoy mən olum. Publik hüquqi şəxslər yaradılıb. Onların bir dəfə də olsun cərimə ödədiyini görməmişəm. Qida Təhlükəsizliyi Agentliyi göyərti satana 1400 manat cərimə edib. O adam bu cərməni nə zaman qaytaracaq? Mən təklif edirəm ki, hətta xahiş edirəm ki, insanların fevralın 1-nə qədər olan cərmələri silinsin deyə Tahir Kərimli vurğuluyor. Milli Məclisi niyə görə bu qanun layihəsini hazırlayanlar zərbə altına qoyulur? Bax, Milli Məclis 44 günlük mübarizədə cənab prezidentlə bir oldu, hamı alqışladı. Şuşa bəyannaməsini təsdiq elədik, hamı alqışladı, çox məmnun olduq. Kadr dəyişikliyi olur, ümidlər yaranır bizdə. Sahibə xanımın rəhbərliyi ilə parlament diplomatiyası işləyir və dəstliklər düşəcək, bu bizə çox məmnunluğu yaradır. Bəs bu qədər zəhmətimizi ağzına götürüb, fakt qarşısına qoyursunuz, göndərirsiniz administrasiya oradan bura və bütün çəkilən əziyyətlər, dövlətin bütün əziyyətləri sıfırlanır. Qiymət artımı ilə, bahalıqla, faizlərin artımı ilə, balam 300-400% bu eləyirsən, onsuz da dağ yerlərində vallahi qaz yandıran yoxdur. Hamısı ağac həyətində, bizim misal üçün mənim seçici dairəmində çox həyətin ağaclarını kəsib yandırır. Gedində biraz yox, sən 400 manat artıq cərimə edəcəm, 70 manat azdır. Onun nəyi var ki, sən onu 400 manat, 300 manat cərimə edirsən? Deyək ki, lan müdaxilə elədi sayğaca. Niyə bizi pis vəziyyətdə qoyursunuz? Sabah mən bu adamlar, özə qazı dəşlərin çoxu bəs qaza cavabdeh insanlardır. O gün sosial şəbəkələrdə baxıram, heç çox inanmazdım ki, doğrudan da qaz xətlərinə hava vurulur. Göstərir nətər, kompresorla hava vurulur, özə düz deyilir, biz tapışırıq edib, neyib. Deməli, düz deyilər, bizdə artıq havanı da satırlar. Qarışdırıb qaza hava satırlar bizə. Və ona görə mənə cərimə tətbiq edəcək mənə xalqıma. Mən soruşuram, deyirlər kimsə pis kişi olmalıdır. Qoyub yox, qoy mənim olum da. Niyə görə hökumət parlamenti də pis vəziyyətdə qoyursunuz? Niyə bu layihəni irəli sürürsünüz? Deməli, özün xərcin gəliri ödəmir deyini, daha çox cərimə, daha çox cərimə. Cərimə açsın, neynəsin? Bunun hesabına. Qida Agentliyi mənə yaxınlı məlum oldu. Yasamalda bir göyərti satanı 1400 manat deyir cərimə. Göyərti satan sənin 1400 manat cərimə önə vaxt qaytaracaq. Bu insafla olmaq lazımdır axı. Gedir hamısı o qida agentlikləri, sahibkarlar başına onu gətirirlər. 4000 cərimə filan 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 yığılır. Ümumiyyətlə, mən istərdim ki, cənab prezidentdən arzum odur ki, necə ki bizim kreditlərlə bağlı, manatın devalvasiyası ilə bağlı bir məsələdə gözəl bir addım attı, 10 min dollardan aşağı müəyyən qədər kompensasiya əvvəlki kursdan götürdü. Fevral ayının 1-nə kimi bütün sahələr üzrə olan cərimələr silinsin. Lazım deyil, bizim imkanlarımız var, 100 dollara çatım neftin qiyməti, cərimə hesabına xalqdan bu pulu alıb büdcəni doldurmaq, yalnızca publik hüquqi şəxsləri saxlamaq lazım deyil.